Burada soruşur, deyir, biz bilirik ki, salama cavab vermək vacibdir. Yəni, kimsə salam deyəndə, aleyküm salam demək vacibdir. Sual budur ki, insan ayaq yolunda olarkən salam verilərsə, salamına cavab vermək lazımdır, yoxsa istisna hallar var. Qardaşım, ayaq yolunda olana üzr istəyirəm. Yəni, bir insan ehtiyacını ödəyirsə, ayaq yolundadırsa, ona salam vermək düzgün deyil. Qardaş, sən ayaq yolundadır, sən nəyə görə salam verirsən orada? Hə? Telefon. Olmaz, salam vermək olmaz orada. Bir insan ayaq yolundadır, salam vermək düzgün deyil ona. O orada işarə ilə də qaytara bilməz, çünki görmürək səni. Deyim, işarə ilə qaytarsın, danışmaq olmaz. Hər bir halda salam da, aleyküm salam da demək olmaz axı, bu duadır. Ayaq yolunda dua eləmək olmaz. İnsan ehtiyacını ödəyəndə sən necə dua eləyirsən? Bəs nə eləyirsən? Sən qardaşım gözləyirsən çıxanda, əgər o salam verdiyin adam oradadırsa, qaytarırsan salamı. Orada deyilsə, artıq sənin üzərindən düşdü, heç bir problem yoxdur. Başa düşdünüz? Hər bir halda ayaq yolunda olan adama salam vermək düzgün deyil. Ehtiyac yoxdursa, bəyənilmir. Amma danışmaq, ehtiyac varsa danışa bilərsin. Dua, zikir, bunlar olmaz. Ehtiyacın, Allahın adını çəkmək olmaz. Danışmaq, ehtiyac varsa olar, ehtiyac yoxdursa, danışmaq da bəyənilmir.